Dünən saat 19 radələrində paytaxtın Səbail rayonu ərazisindəki fəvvarələr meydanında xüsusi karantin rejiminin tələblərinə zidd olaraq 1 iyun uşaqların beynəlxalq müdafiəsi gününə həsr olunmuş qısa müddətli fleşmob keçirilməsinə cəhd edilib. Əhalinin sıx olduğu ictimai yerdə sosial məsafənin, mövcud preventiv tədbirlərin şərtlərinin pozulması ilə müşahidə olunan bu cəhdin qarşısı Bakı Şəhər Baş Polis İdarəsinin və Bakı Şəhər İcra Hakimiyyətinin aidiyyət əməkdaşları tərəfindən alınıb, tamaşaçı qismində oraya toplaşmış insanlar ərazidən uzaqlaşdırılıb və əhalinin sərbəst hərəkəti təmin olunub. Aparılan müvafiq araşdırmalardan sonra qısa müddətli tədbirin təşkilatçısı Əkbər Rəhmanov barəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayətçi başlanılıb, ora toplaşmaqla xüsusi karantin rejiminin tələblərini pozan 50 nəfər barəsində isə İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsinə əsasən müvafiq tədbirlər görülüb. Bir daha qeyd edirik ki, COVID-19 infeksiyasına qarşı mübarizə uzun müddətli proses olduğundan xəstəliyə qarşı qabaqlayıcı tədbirlər hər bir kəsin gündəlik həyat tərzinə çevrilməli, tibbi profilaktik qaydalara əməl olunmalı, nəfəs yollarını qoruyan fərdi vasitələrdən, maska və respiratorlardan mütləq qaydada istifadə olunmalı, insanlar arasındakı təmasda 2 metrlik ara məsafəsi saxlanılmalıdır.